Azerbaycan Respublikası Nazirler Kabineti'nin yanında operatif karargah Azerbaycan'da ilk koronavirüs infeksiyasına yoluxma faktının qeydə alındığını təsdiq edir. Operativ qərargahdan reporta verilən məlumata görə xəstələnən şəxs Rusiya Federasiyasının vətəndaşıdır. İran İslam Respublikasından Azərbaycana daxil olarkən onda xəstəliyin əlamətləri müəyyən olunub. Həmin şəxs xəstəxananın xüsusi rejimli infeksiyon boksunda yerləşdirilib. Aparılmış müayinələr və testlər nəticəsində koronavirusa yoluxma testi müsbət nəticə verib. Hazırda pasiyentin vəziyyəti sabitdir. Xəstəxana pasiyenti müvafiq terapiya ilə təmin etmək və infeksiyanın yayılmasına yol verməmək üçün peşəkar həkim heyətinə və ixtisaslaşmış avadanlığa malikdir. Bundan başqa virusun yayılmasının məhdudlaşdırılması və onun arzu olunmaz nəticələrə yol açmamasının qarşısının alınması üçün müvafiq tədbirlərin həyata keçirilməsinə, o cümlədən bütün lazımi məlumatları əldə etmək məqsədi ilə virusun mənbəyinin və yayılma yollarının digər yoluxma hallarının aşkarlanması ilə bağlı xəstənin kontaktlarının müəyyən edilməsinə başlanılıb.